Azərbaycanın işğal tarixində sonuncu səhifə. Zəngilan. 29 oktyabr 1993-cü il. Dağlıq Qarabağ bölgəsi, ətraf 6 rayonun işğalından sonra Zəngilan artıq erməni silahlı qüvvələri tərəfindən tamamilə mühasirəyə alınmış, rayonun 10 minlərlə əhalisi ölüm və əsir düşmək təhlükəsi ilə üzləşmişdi. Bircə yol qalırdı, Araz çayı. Oktyabr ayının 22-sində ki, Füzuli istiqamətindən yollar bağlandı, əhali birdən-birə böyük bir təşvişə düşdü, ajiyataj yarandı. Cəmaat artıq çıxmaq haqqında fikirləşdi. Amma necə çıxmaq lazımdır? Yol bağlıdır. Ümid ancaq İran tərəfə qalırdı. İran tərəfdən də böyük tikanlı məftillər vardı və o tikanlı məftilləri keçmək lazım idi. O günləri yaşayanlardan biri də 67 yaşlı Cəbrayıl Şıxəliyevdir. Zəngilanın Bartaz kəndində məktəb direktoru çalışırmış. Deyir ki, o günlər ikinci Xocalı faciəsi yaşana bilərdi. Ayın 22-sindən, oktyabrın 22-sindən yol bağlandı və çox şükürlər olsun ki, yol bağlandı. Əgər o yol bağlanmasaydı, ikinci bir Xocalı faciəsi Zəngilanda olacaqdı. Ermənilər bunu planlaşdırmışdı. Hətta bizim uşaqlar rasiyada tutmuşdular ki, bu belə bir planları var. O zaman Zəngilanın 30 mindən çox əhalisi var idi. Avqustun 26-sından əhali 3 istiqamətdə, Akara, Mincivan və Bartaz istiqamətlərində Araz çayının qırağına toplaşmağa başlayır. Həmin köçü Cəbrayıl Şıxəliyev belə xatırlayır. Bir yağış var idi, göydən zülüm yağırdı. Yəni o əhali, o əlində, avucunda qalan şeyləri də, malın heyvanını da götürüb Arazın qırağına çıxmışdı. O mal heyvanı da orada saxlamaq da mümkün deyildi. Çayın o tayından, bu tayından oğruq prosesləri baş verirdi. Gəlirdilər, aparırdılar, nə bilim, neynirdilər. Əhali qalmışdı elə özünün canının hayına. Təsəvvür etsin, bizim əlimizdə, ovucumuzda olanları da su qiymətinə tutdular, çayın qırağında bizdən aldılar. Biz elə bomboş keçdik İrana. Amma canını qurtarmaq hər kəsə nəsib olmadı. Rayon itki də verdi. 188 nəfər öldü, 44 nəfər itkin düşdü. İrana salamat çatanlarsa bir neçə gün sonra Bakıya köçürüldü. Artıq 25 ildir ki, Azərbaycanın 6 digər rayonu ilə yanaşı Zəngilan da işğal altındadır. 2010-cu ildə Azadlıq Radiosunun erməni xidməti Zəngilana Suriyadan, Ermənistandan ailələrin köçürüldüyünü lentə almışdı. Ermənistan hökumətinin rayonun yeni sakinlərinə köç üçün yardım söz verdiyi də deyilirdi. Zəngilana ayaq basanlarsa elə yardımsız da hallarından məmnun olduqlarını deyirdilər. Əsasən iqlimin yaxşı olmasına görə buranı seçmişik. Bir aydan çoxdur ki, Suriyadan gəlmişik. Orada da kənd təsərrüfatı ilə məşğul olduq, burada da eyni işi gördük. İş olsaydı, uşaqlar işləyərdi. Hamıya da yaxşı olardı. 7 uşağım var. Burada torpaq çox münbitdir. Nə əkirsən bitir, iqlimi gözəldir. Boş oturmasan, əkib becərsən hər şeyin olar. Dünyaya Zəngilanda göz açan, ömrünün 42 ilini bu torpaqda yaşayan Cəbrayıl Şıxəliyev isə çox ümidlidir. Ümid eləyir ki, tezliklə bu torpaqlarda onların öz sahibləri əkib becərəcək, öz sakinləri yaşayacaqlar.